seçerdiniz. Birini göstereyim. Seçerdiniz. Ben dedim burada bir kısmı sen alayım. Ben dedim ben şimdi söz veririm. Genelde 16 günün yapacağım. Ve bugün ben de insanların bir sözünü size durmuşum. Ve seçeriz biz görüşenden sonra. Gene güzel ehval ve zikçe günlerde yaşadı ki geçmiş günlere seyahat. Ona göre ben buraya geldiğime böyle neçe günde hazırlaşacağım. Hele neçe günde bu ehval ve olacak. Ben size ne yapayım? Biz artık ömrümüzü belə demək olarsa biraz pisimiz görünür də. Mən aktivist bir insanam. Bizim həyatımızın çoxusu gedib azı qalıb da. Və bu günlərdə mən sizə nə arzuyuram? Birincisi hər şeydən çox arzu edirəm sağlamlıq. Və istəyirəm ki o bizimlə bu gün ola bilməyənləri yad eləyək. Onlara bir rəhmət deyək. Və özümüzü qoruyaq ki biz ildən ilə görüşə bilir. Öz borcumuzu, məsuliyyətimizi ailə qarşısında, iş qarşısında, cəmiyyət qarşısında yerinə yetirə bilək. Hamımıza xoşbəxt, axıllıq arzu edirəm. Ki, övladlarımızdan arxayın olasınız. Onların həyatı gözəl olsun. Biz Azərbaycanlılar, biz özümüz üçün yaşamırıq. Biz övladlarımız üçün yaşayırıq. Mən uşaqlarıma deyirəm ki, siz xoşbəxt olsanız, xoşbəxt olaram mən də, Mahmud olduğu gibi. Ona görə sizin hamınıza, hamınız mənim üçün əzizsiniz. Hamınıza gözəl ahıllıq arzu edirəm. Və biz hər il, Allah qüvvət versin bizə, biz hər il belə görüşək, bir-birimizə o gözəl alışdıra bilmədiyim hisslərlə yenidə qovuşaq. Sürekli alkışlar. Çok güzel sanat oldu. Kat kula. Kebap bir 50 gram içmeli, sonra da açmalıdır. Görürsün de yapın. Bizde sevda kalın güzel sözler. Ben
verdim. Özümden balaca mermat verdim. Bu yüzden iyi. Mektep tarafından sonra bir sıra vermişim. Ramiz Kerim'i bununla bir yerde okumuşum. Da. Büyük bir tutsamı. Çingiz de benimle bir mahta oturumda da o var. Neyse. Çingiz Sultan'da. Mektep tarafından sonra olur ki işitti. İşlemişim. Gitti. Müəllimlik eləmək istəməmişəm, həmşan qazanmışam. Ancaq ki, diplomiklərlə nəticəli, bakalavrlarla ya prosedür fikirləşirdi ki, özüm kimi uşaqlar olurdu. Mən 22-yəm, indi də ki, ən Ben hala da Elmiran gözlüyorum.